Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 23 iyun saat 17 radələrində 250 kilometrlik radiusla ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda hava şəraitinin buludlu, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.